Xəzər rayonunun Binə qəsəbəsində DEU markalı 160 saylı xətt avtobusunun qorunan keçiddə hərəkətdə olan elektrovozla toqquşması ilə bağlı bəzi kütləvi informasiya vasitələrində, eləcə də ictimaiyyət arasında ziddiyyətli fikirlər ifadə olunur. Hətta bir çoxları bu hadisədə dəmir yollarını günahlandırmağa çalışırlar. Bütün bunlara cavab olaraq hadisənin real görüntülərini artıq sizlərə təqdim etmişik. Yəni görüntülərdən də məlum olduğu kimi, görsəndiyi kimi şlaqbaum hər iki istiqamətdə bağlı olub və bundan əlavə işıqfor da öz qaydasında olaraq, yəni qırmızı işıq artıq qatar gəlməmişdən yanıb. Bir də bunlardan savayı, yəni ki, hər birimiz də bilirik ki, dəfələrlə şahidi də olmuşuq ki, qatar avtomobil yoluna çatmamışdan əvvəl bir neçə dəfə həyəcan siqnalı verir. Çatanda artıq hətta həyəcan siqnalı demək olar ki, dayanmır. Yəni siqnal verə-verə hər kəs, yəni şahidi olub bunun ki, siqnal verə-verə yolu keçir. Qəzada dünyasını dəyişənlərə Allahdan rəhmət diləyirik. Onu da qeyd edim ki, Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin həkim-sanitar xidməti mütəmadi olaraq qəzada xəsarət alanların, yəni vəziyyətləri ilə, son durumları ilə maraqlanıblar, onlara baş çəkiblər bir neçə dəfə.